Ata-ana öz övladını başqa uşaqlarla başlayır müqayisə eləməyə. Məsələn, baxır görür ki, bir uşaq dərslərini daha yaxşı qavrayır, daha tez qavrayır, ancaq bunun övladı daha gec qavrayır. Və yaxud da başqa bir uşaq musiqi istedadı var, övladının musiqi istedadı yoxdur. Başqa bir uşaq işləri tez icra edir, öz övladı biraz asta gəldi. Və yaxud da hansısa bir qonşunun uşağı gec-gec xəstələnir, bunun övladı isə tez-tez xəstələnir. Bu nəticədə valideyndə övladına qarşı bir narazılıq yaranır. Və bu işlərə görə övladını başlayır danlamağa. Uşaq bir saat dərsi öyrənir, qonşunun övladı və yaxud da sənin sinif yoldaşın yarım saat bu dərsə vaxt qoyur, deməli səndə nəsə qüsur var, deməli səndə təmbəlsən, bu cür kobud sözlərlə axmaqsan, bu cür kobud ifadələrlə uşaqlarını başlayırlar psixologiyasını zədələməyə. Deməli, birinci buraxılan səhv, öz övladlarımızı digərlərin övladı ilə, onun həm yaşıdları ilə müqayisə etməyin. Ona görə ki, uşaqlar öz temperamentinə görə, fiziologiyasına görə, qidaya olan təlabatına görə, hafizəsinə və yaxud da mövzunu dərk eləməyinə bu məsələlərdə bir-birlərindən fərqlənirlər. Hər bir uşağa individual yanaşmaq lazımdır. Ola bilsin, valideynlər rəqabət yaratmaq, uşağının daha potensialının olduğunu düşünür, məsəl üçün. Rəqabət xarakterli bəlkə. Bu, təbii ki, yoxsa heç yol verilməzdir. Valideynlərin öz övladlarını daha yaxşı bir formada görməyindən qaynaqlanır. İstəyir ki, uşaqları başqalarından geri qalmasın. Ancaq bir məsələni unudurlar ki, bu yaddaş və yaxud da insanın məsələləri dərk eləməsi, temperament mövzuları onların fiziologiyasına, onların psixologiyasından əlaqəli bir məsələdir. Bunun əgər temperamenti daha çox fliqmatikdirsə, biraz astagəllik varsa, mövzunu biraz çox düşünürsə, başqasının uşağı sangvinikdir, o daha belə deyək, aktivdir, daha fəaldır. Bunu heç bir zaman eyni tutmaq mümkün deyil. Bunun təhsilində, bunun həyatında bu özünü göstərəcək. Ona görə də bu məsələlərdə, təlim-tərbiyə məsələlərində uşaqların individuallığı mütləq olaraq nəzərə alınmalıdır. Və hər bir uşağa onun təhsilində, onun qidasında, onun zövqündə və ilaxır mövzularda onun o fərdliliyi mütləq olaraq nəzərə almalıdır. Yəni, siz öz övladınıza başqa uşaqların fonunda baxmayın və bu uşaqla ünsiyyət nəticəsində 3 yaşında, 4 yaşında fərq eləmir, yəni o erkən yaşlarda, yəni o yaşlarda ki, artıq uşaq müəyyən mövzuları dərk eləyir, uşaqların artıq təlim tərbiyəsi daha aktiv. Yəni, bəzilər hətta deyirlər ki, tərbiyə elə ilkin dünyaya gəlişindən başlanmalıdır. Yəni, bu yaşlarda uşaq artıq o dərklə əlaqəli təlim tərbiyə başlayır. O mövzularda mütləq olaraq bu fərdliyə diqqət eləmək lazımdır.